Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Hamza salamlayıram. Bu gün sizə Masazır qəsəbəsində 3 sot torpaq sahəsində çox keyfiyyətlə inşa olunan belə bir gözəl 5 otağlı, şəxsi tikili bir həyət evini sizlərə təqdim edirəm. Ev yerləşir Masazırda, Masazır qurtuluş 93 yaşayış kompleksinin yaxınlığında, sabah hərənla arxasında yerləşir. Çox hündür, təmiz havalı gözəl ərazilərin birindədir. Bütün kommunal xətləri var, qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi var. Sənəd də çıxarış mülkiyyət qopçadır. Yəni notarial qaydada alqı-satqı olacaq. Evin çöl görünüşü dəyərlidir. İzləcilər baxın belədir. Yerdən gördüyünüz kimi kifayət qədər kürsülüdür. 3 sot torpaq sahəsindədir. Evin dörd bir tərəfinə tam rahat şəkildə hərəkət etmək mümkündür. Küçə dərvozası Poltele idarə olunmuş Jalız darvozadır. Həyat tam et daşdır. Burada torpaq sahəsi ayrılıb gül, ağac əkmək üçün. Bir daha qeyd edim ki, bu ev satış məqsədi ilə tikiləni deyil, yaşamaq, yəni şəxsi evdir. Belə bel çöl görünüşü var və qiyməti dəyərliz izləcilər endirilib. Qiyməti hardasa 100 327.000 manat endirilib. Bu istiqamətdən də sizə evin tam görüntülərini çəkib təqdim edirəm. Evin tikilişi və təmiri zamanı keyfiyyətli tikinti materiallarından istifadə edilib. Baxın, bura evin yan hissəsidir. Arxa hissəsinə də keçmək olar. Navatsalar kanalizasiyaya qoşulur. Burada da su trapu var. Burada istəsəz gələcəkdə bir setka da düzəldə bilərsiniz. Yəni kanalizasiya xətti və deməli işıq su xətti var. Ərazilərə də baxın. Həyat yəni sahəsi baxın belədir. Hündür yerdədir. Binalara baxın, binalara yaxındır. Məktəbə, bağçaya, litsiyaya, əyləncə ticarət mərkəzlərinə çox yaxındır. Yəni şəhərçinin ətrafında yerləşdiyi üçün burada ə, yəni bütün şərait, bütün obyektlərlə tam yaxından tam yaxınlıqda yerləşir. Burada həyətində yerləşən sanitar qovşağıdır, təmizsiz haldadır sənədlər də dəyərlilər izləcilər, yəni qaydasındadır. Çıxarış mülkiyyət kupçudur. Keçəyevin daxili ilə sizi daha yaxından tanış edəm. Girişi baxın belədir. Dəyərlilər izləcilər, evin birinci mərtəbəsində qonaq otağı ümumi lidir, yəni birinci mərtəbə, qonaq otağı, koridor, mətbəx, hamam otağı istipoldur. 1-ci mərtəbə yerləşir belə bir mətbəxi. Evdə yaşayış yoxdur, dəyərli izləyicilər. Baxın, belə bir geniş bir mətbəxi var. Pəncərəsiz həyətdən baxır, şəbəkə pəncərədir. Kondisioner xətti çəkilib. Demək, kanalizasiyada sudu hamısı çəkilib, tox xətləri hamısı çəkilib, hazır vəziyyətdədir. Qapıları da yaxşı qapıdır, keyfiyyətli qapıdır. Burda yerləşir evin dəyərliz izləyicilər qonaq otağı. Qonaq otağına vurulan, yəni laminat bahalı laminatdır. Hardırsa parket qiyməti nədir? 25 manat olmalı idi qiyməti dəyərliz izləyicilər. Və burda istipoldur. Yəni gördünüz kimi kombi radiatorları yoxdur burada. Evin birinci mərtəbəsi istipoldur. Burda da TV xətti çəkilib, gördünüz kimi TV xətti var, tam hazır. İndi burada istifadə olunan bütün materiallar hamısı yaxşı, keyfiyyətli materiallardır. Peləkanlar da yaxşı peləkandır, dəyərlilər izləyicilər. Burada yerləşir evin hamam otağı. Hamam otağı yetərincə geniş. Və burada duş kabinəsi də var. Tavanı asma tavandır. Peləkanın altı səsdə, dəyərlilər izləyicilər, baxın belə də kolektor sistemi burada yığılıb. İkinci mərtəbədə yerləşir, dəyərliz izləyicilər, 4 yataq otağı və 1 bir salonca. 1-ci yataq otağı. Dəyərlilər, səgəy dedim ki, yəni evin ikinci mərtəbəsi istip oldu. Yəni 1 və 2-ci mərtəbəsi istip oldu. Yəni burada videonu çəkəndə fikir verdim ki, burada kombi xətləri çəkilməyib. Yəni evin hər mərtəbəsi istip oldu. Hər otağda da yataq otağıdır. Konsentrl xətti çəkilib. Otaqların genişliyi imkan verir ki, tam rahat şəkildə mebel avadanlığınızı yerləşdirə biləsiniz. Eyvana iki yataq otağları ikisindən də keçid var. 2-ci mərtəbədə yerləşən hamam otağıdır. Bu hamam otağı da genişdir. Bu ərazidə ev axtarırsınızsa çox gözəl bir təklifdir. Ümumiyyətlə bu ərazidə hal-hazırda belə tipdə ev satışda yoxdur. Böyük yataq otağı. Diqqət otağından evin eyvanına keçmək olur. Qiymət dəyərliz izləcilər 137.000 manatdır bu evin qiyməti. Deməli 165.000 manatla satışa çıxmışdı. Hardasa 27-28.000 manat evin qiymətində endirib olub. Böyük yataq otaqlarından biridir, tavanda fiqur yığılıb, kondisioner xətt qatılıb. 165 min manatdan indirilib 137 min manata. Və burda isə evin yerləşir eyvanı. Belə bir eyvanı var. Duz gölünə Qurtuluş 93 yaşayış kompleksinə gözəl bir mənzərəsi var. Buyurub zəng edib maraqlana bilərsiniz. Təşəkkürlər.